Mən əminliklə deyirəm ki, o uşaqların heç molotov butulqaları haqqında, kokteyli haqqında heç təsəvvürü yoxdur. O nədən ibarət olur? Hətta əminəm ki, ittihamı verənlər də bunu bilmirlər. Məhkəmə iclası, hazırlıq iclası sabah saat onda davam etdiriləcək. Ondan sonra mən güman edirəm ki, sabah hazırlıq iclası bitəcək. İnanmıram bu yaxınlarda. Ancaq sonra həmişəki kimi ola bilər əf falan. Bunlar özlərinə ədalətliliyi imitasiya eləmək üçün belə bir şey eləyəcəklər yəqin ki. Avtoritar rejimə qarşı mübarizə apardıqları üçün, ölkədə demokratik islahatlar tələb etdikləri üçün və islahatlar tələb edən gəncliyə rəhbərlik etdikləri üçün bugün həbsdədirlər. İlkin olaraq yəni məhkəmə başlayan zamandan bizim verdiyimiz vəsadətlərin heç biri təmin olunmadığına görə, ümumiyyətlə işdə qanunsuz sübutlar çıxarılmadığına görə və dövlət tamçısının diktəsi altında keçən bir prosesdən hər hansı bir ədalət gözləmirik. Buyurmağa adam şey eləyəndə əlim üzülür Şahin, o üzdə mən bu üzdə qalıram belə qırıla-qırıla, atayam. Hər halda bu oyunu bunun başına gətirən də atadı, o da fikirləşsin ki, mənim kimi bir insana bu zülmləri verirlər. İmdadçılara Zahar Qurbanlı, Rəşad Həsənov, Rəşadət Axundov, Zeyr Məmmədli, Məmməd Əzizov, Bəxtiyar Quliyev, Şahin Novruzluya qarşı Cinayət Məcəlləsinin 234.1 qanunsuz olaraq narkotik vasitələri əldə etmə, saxlama və ya satma və 228.1-ci qanunsuz olaraq silah, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama, daşıma və gəzdirmə maddələri ilə cinayət işi başlanıb. İstintaqın iddiasına görə gənclər martın 10-da Bakıda kütləvi aksiya zamanı Molotov kokteylindən istifadəyə hazırlaşırmışlar. Sentyabrın 12-də gənclərə qarşı yeni ittiham irəli sürülüb. Onlar Cinayət Məcəlləsinin 220.1 zorakılıqların, talanların, yanğınların törədilməsi, əmlakin məhv edilməsi ilə müşahidə olunan kütləvi ixtişaşları təşkil etmə və ya belə ixtişaşlarda iştirak etmə maddəsi ilə günahlandırılırlar.